Xəbər verdiyimiz kimi, Azərbaycanda ötən gün keçirilən növbədən kənar parlament seçkilərinin son nətizələri açıqlanıb. RTV News 24-də istinadən xəbər verir ki, parlament seçkilərində Prezident İlham Əliyevin səs verdiyi dairədən Nigar Arpadarayı qalib gəlib. O, böyük səs üstünlüyü ilə deputat mandatını qazanaraq Milli Məclisin üzvü olub. Arpadarayı seçkilər boyunca apardığı kampaniya və verdiyi vədlərlə seçicilərin etimadını qazanmağı bacarıb. Nigar Arpadarayı parlamentdəki fəaliyyətində xalqın maraqlarını qoruyacağını və verdiyi bütün vədləri yerinə yetirəcəyini bildirib. Bu nəticə ölkədə demokratik seçki prosesinin uğurunu və xalqın iradəsini ortaya qoyur. Qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyev, birinci xanımı Mehriban Əliyeva və qızları Leyla Əliyeva Bakı şəhərinin 7 saylı səbai seçki dairəsinin 6 nömrəli orta məktəbdə yerləşən 1 saylı seçki məntəqəsində səs veriblər. Bakı şəhərinin 7 saylı səbai seçki dairəsinin 1 saylı seçki məntəqəsində 579 seçici qeydiyyata alınıb. Bu seçki dairəsi üzrə 8 namizəd mübarizə aparıb.